Sosial şəbəkələrdə 2-ci Qarabağ müharibəsini əks etdirən növbəti video yayılıb. Kanal 13-ün verdiyi xəbərə görə döyüşlər müharibənin ilk günlərində çəkilib. Videoda əks olunan əsgərlər Hadrut Şuşa istiqamətində olan postu erməni separatçılarından təmizləyərək Hadrut istiqamətinə hərəkət etdiklərini bildiriblər. Torpağımıza gəldik çıxdıq. Hamımızla. Hamıya. İlyas kardeş, çön bax. Dönün bakın görün. Bu adam kardeş kimdir? Şerefsizlerin yerleri. Bakın. Karası kim lan? Bakın görün. Karala sigara çek. Niçin buradayım kardeş? Vermeyin sen gel. İlyas kardeş. Mehmet Ali Emin. Oğraştan sigaretleri. Yatacak yerleri. Kanları yerine sürünür. Gör, bakın görün kardeş. Bakın görün sizi verene şişiyor. Allah sizi korusun. Sağ ol. Gel. Çekil çıkıyor. Yakın kardeş için. Tam istediğim arzularıma çatıram. Akış. İnşallah ala geleceğiz. Hayır, bu akıncı yerimiz olsun. Sormalarına bak bunların. Öpürem, hamısı bağırma basıram. Hayır, cuma cumasıncı Hadrut Şuşa